Son dəfə dostunu qucaqlayıb ağlayan kim, qucaq dolu hədiyələri qəbul edən kim. Gəmli olduğu qədər sevincli anları əks etdirən görüntülər Şamaxıda fəaliyyət göstərən məktəblərdən birində qeydə alınıb. Son zəng şənliyinə qoşulan hər bir məzunun gələcəklə bağlı öz planları var. Ali məktəbə qəbul olmaq, valideyn və müəllimlərin başını uca tutmaq onların hər birinin ülvi arzusu idi. Nəhəng gələmlərdən asılmış zəngin son dəfə çalınması şənliyin pik nöqtəsi idi. Məzunlar və onlara qoşulan hər kəs rəqs edib əylənməklə bu anları ölümsüzləşdiriblər. Yurdumdur Azərbaycan, qoluyam, qanadıyam. O mənim doğma anam, mən onun evladıyam. Eşidim şənim uzaqlardan, sakit axan arazları. Sınanmışam dostu, yara Azərbaycan, Azərbaycan. Zaqatalanın ümum təhsil məhsələrində də bugün son zəng sədaları eşidilib. Bu münasibətlə qurulan bayram şənlikləri öz rəngarəngliyi ilə diqqət çəkirdi. 11-ciləri təbrik edənlər arasında rayon rəsmiləri də var idi. Şıxəli Qurbanov adına şəhər 3 saylı tam orta məktəbində keçirilən son zəng 11-cilərin xatirəsində hələ uzun müddət yaşayacaq. Kövrək çıxışlar müəllimlərlə yanaşı valideynləri də duyğulandırıb. 11 il səsini eşitdikləri məktəb zəngi bugün sanki özündə başqa fəlsəfi məna daşıyırdı. Qarşıda isə onları coşub çağlayan gəncliyinləri gözləyir. Ümumilikdə bu il Zaqatalda fəaliyyət göstərən 59 tam orta məktəb üzrə 1220 şagird 11-ci sinfi başa vurub.